virana kalmış Xocalını, Bayquş Ulyan Xocalını yerine yeksan elədilir bir gecənin içində. Bir gecənin içində qız gəlin doğram-doğramı təhqir olunur. Namusları, şəxsiyyətləri əyaq altına atıldı. Bir gecənin içində. Bahar Göyüş kızı. Cəmilli kəndindənim. İsmana Kirtin Cəmilli kəndindən. Mən əvvəl Balıca kəndində doğulmuşam. İsmana Kirtin kəndi idi. Sonra Cəmilliyə köçürdülər ermənilər bizi. Sonra mən Cəmilli kəndindən Ağdama gəlin gəlmişəm. Xocalı müharibədədir. Müharibədə silahsız adamlar, uruslar silahlanıblar. Tankla, bet yerinlə, alazanla, milləti yaman günə qoyurlar. Neysə, qardaşım oğluma zəng elədi ki, mama, babam yaralanıb, mənim atamı dedi. Dedim ki, ölüm varsa hazır gələk. Dedi ki, yox. Gəldim anamgilə, Beterinlə gəldik, oğlumla gəldim, böyük oğlumla, Nürəddinlə. Gəldi ya anamgilə, gəldim gördüm ki, anamgildə şöbətdə qoyurlar iki dənə meyit. Cəsəd, millət özün qırır. Gördüm atam cəmatın içində. Dedim, ölən kimdir? Bir meydin üzün qaldırdım, gördüm tanımadığım bir oğlan. Gülüb qızıl dişləri alqanına boyanıbdı. Qəşəng oğlan Arzu adını polisdir. Şəkdən gəlib. Bu biri meydin üzün qaldırdım, gördüm qardaşım oğlu Əhməd. Nəysə, 3 meyit qaldı ortalıqda. Ermənilər deyirəm, onlar yüksəklikdədir, təpədədir, biz aşağıda. 3 gün qoymadılar, meydi bastırıq. Nəysə, gecənin bir yarısı, bir müsibətinə ki, meydi dəfn elədi, Arzunu da vertolyotuna apardılar Ağdama, Ağdamdan apardılar Şəkiyə. Xocalı hadisəsi zəng gəldi, qardaşım oğlu bu vidadı. Zəng elədi, dedi ki, mama, vəziyyət pisdir. Ev telefonuna zəng eləyib. Dedim ki, bala, çıxmaq mümkün deyil, dedi, yox. Dedim, nətər yox, heç əvvəldən bir məlumatınız olmayıb, dedi, yox. Ermənilər bizi, uruslar, urus tankları bizi dörd bir tərəfdən mühasirəyə alıbdır. Uruslar idən çıxı. Uruslar, uruslar erməni kimdir ki? Bir-birinə lağ eləyəndə deyirdi, erməni qan gördü. Ermənidə nə cürət, nə bir ürək var ki? Əsas uruslar. Səhər açıldı, gecəni səhərə qədər. Ta yatmaq nədir, millət hamı yığılıbdır, icra hakimiyyətinin qabağına, cəmaat özünü qırır. Xocalı bir dəqiqə səs kəsmir. Aramız yaxındır, səs gəlir. Nəysə, səhər açıldı, səhər açıldı, nə açıldı? Bu, Allah verdi Bağırov, girdi meydana. Bunlar getdi, sadiş bağladılar, Qaracı qəbirsanlığı deyirlər bizdə, 19-cu post. Bununla danışdı, dedi, bizim yaralılarımızı verin. Əsərlərimizi verin. Bu dedi ki, verərim. Bu, bununla sadiş bağladı ki, mənə benzin verəsən. Dedim, əsri verəndə qarşılığında benzin. Benzin verəsən. Bu da dedi ki, nə istəsən verirəm, bizim qız gəlini verin. Əsirlikdə qız gəlinlərimiz idi. Dedi, Xocalı sakinlər, hamısı qız gəlin, hamısı. Kişilər heç, kişilər o saatı şikəncə ilə öldürmüşdürlər, yaman günə qoymuşdurlar. Hamısı qız gəlinə dəyməmişdilər, sağ salama saxlamışdılar. Nəysə, oturmuşuq qərargahda, qardaşım oğluna zəng gəldi. Üzr istəyirəm, sənlə mənim balam. Dedə, bey qeyrətlər, nə oturmuşsunuz, qızlarınızın üç günü idi, niyə gəlmişsiniz, o sizdə adətdir. Ruslar dedi. Nəysə, qız gəlini yaralı aldıq. Elə qız gəlin var ki, qardaş, ata yaxın durur, qışqırır, qaçır ki, mən heç kimə lazım deyəlim, gəlməyim, havalanıbdır. Dəl olur. Cavan gəlinlər, cavan qızlar, körpə qızlar. Başlarına nə oyun açırdılar ki? Hər oyun, hər oyun. Dünyada o oyun qalmamışdı, onların başını açmayalar. Elə gəlin var deyə, mən açıq danışıram, ha. Buyurun. Çünki istəyirəm mən açıq danışam. Çünki o mənzərənin şahidi olmuşam. Gözlərimlə, ağlımla, şuurumla şahid olmuşam.
Oğullar bizə zəng elədi, dedi ki, kimin ayağına 20 dənə, 30 dənə rəngarəng başqa-başqa coraflar varsa, sən də mənim balam, məni bağışla. Bilgirən ki, o qadından o qədər adam təməsdə olur. Allahın bir inandı olsun bala. Nəysə, gəlin gəldi, cavan gəlin, döşün. Öz də təzə qutarıbdı, təzə dünya uşaq gətiribdi. Bir dənə bayabı qəşək gəlin, gəldi, gətirdi meydin. Sübət açıblar başına, deyiləsi deyil, deyiləsi hamısı lüt. Bir vaxtı gördülər, ölünün qarnı tərpənir. Qarın qalxır, yenir. Tərpəniş var da qarının. Bunu belə dikiblər ama. Belə yuat yerini bıçağa belə saldılar. Nadejda var. Rusdu, jurnalistdi, qadının. İndi Moskvada yaşayır. Belə eləyən kimi 4 dənə pişik balası, belə-belə bala gəlinin qarnından çıxdı. Qarnın yarı pişiyi doldurublar. Gəlinin qarnına bir ölü tikişə atıblar. Pişik də tez ölən şey deyil axı. Heç pişiyi yerə bastırırlar, tez ölmür. Bunun ürəyi getdi. Bunun ürəyi getdi, özünü itirdi. Mənim bu qardaşım onu aldı qucağına vidadı. Apardılar meçidə. Skor gəldi, iğnələr vurdular, bunu nəyisə aldılar, elədilər. Bir dəfə oğlum döyüşdən gəlib dedi ki, mama, dedi, sağ danışıram mama. Bu mənim ürəyimi yırtır, heç kimə danışa bilmirəm. Xuramurtda dedi, getdim ki, bir cavan uşaqdır, qız uşağı, bunlar 16-17 yaşı. Əllərindən, ayaqlarına bağlayıblar stola. Başına müsibətlər açandan sonra putulka çalıblar. Dedi, qapıdan keçirdim, gördüm əlimdə avtomat, bir inilti gəlir, döndüm, gəldim. Dedim, ay dədə, bu nədir belə? Dedi, mənim ürəyim gəlmədi, istəmədi. Bir ayrı əsgər yoldaşım gəldi, başından atdı. Dedim ki, düz elədim. Düz elədim onu, o işgəncədən qutardım, düz elədim. İndi, oğlum, bunlar bizə o müsibət qalmayıb eləməyə. Atanı məcbur eləyiblər ki, qardaşı məcbur eləyiblər ki, əsir gələnlər danışır da. Məcbur eləyiblər ki, sən nə olur olsun, sən bu qızınla, sən bacınla bel olmalısın. Olmadığı üçün ağaca sarıyıb. Benzin töküb məftillə, benzini töküb yandırıblar. Mənim xalamın qızının yoldaşıdır. Deməli, Xocalıdan gətirdilər bunu meydin. Meyd tanımalı deyil. Meydin ağzına kösək soxublar. Başına kişidir, Allahın müsibətini açıblar. Bir oğlu, bir də əri əsir düşmüşdür. Deməli, o meydi biz heç cürə tanıya, qaynatası da getdi. Bax, mənim xalam oğlu, xalam qızı da getdi. Neynədir, o meydi tanıya bilmədilər. Birdən anasının yadına düşdü ki, mənim oğlum barmağına, çoçala barmağına bir buğumu yoxdur. Meydi onunla tanıdıq, meydin evinə qoymuşdular da. Nə sifət, tanınma sala salmışdılar. Niyə? Əmisi arvadın. Buna təhkid eləyiblər əmisi arvadın. Əmisi arvadı ilə bir yerdə əsir düşmüşmüş. Təzdənən həmən oğlanın oğlu girov düşdü. Heç nə ölüsü bilindi, nə dirisi bilindi. O tapılmadı, o heç. Gəlirdim, meyitlərin arasını gəzirdim. O meyitlərin işgəncəsinə baxırdım. Bir ailədən üç qardaş, bir ata birdən qoyuldu tabuta. Ananın, bacının xəbəri yoxdur. Xocalıda gəldik, vertolyotdan düşdük. Vertolyot dedi ki, mənim məkanım bura qədərdir, buradan aynaya getmirəm. Nəysə düşdük, həmən qardaşım oğlu Vaqifinə. Gördük, tanklar gedir. Tankın üstündən bir adam buna qışqırdı, Vaqif, Vaqif. Çöndü belə baxdı, naçar qaldı ki, bu kimdir məni belə çağırır. Tankın üstündən bir oğlan qaçdı, gəldi, bunu qucaqlaşdı və bunlar öpüşür, gördüm ki, bunlar bir-birini tanımış adamlardılar. Hə. Gəldi Vaqif mənə yaxınlaşdı, mənə çəkdi, qardaşım oldu da biz mama deyirik. Mən çəkdi belə kənara, dedim mama, dedim nədir?
Dedim ama bir silah var, enim boyun bile gösterdi. Dedi onu sen üstünde keçirebilirsin. Enim boyun gösterdi, dedim he, getir. Getirdi, neyse bunu apardı, keçirdik. Hemen gecesi, 3 gün ondan sonra, nehlə şeytanı, 3 gün ondan sonra Ballıca, İstanakert, Xənəzək hücum eləsin Cəmilliyə. Cəmilli üzük qaşı kimi ortalıqdaydı. Hər tərəfi erməni kəlini idi. Hücum eləsin. Bu ki, bu silahı atmayıb. Ermənilər hamı dəl olubdu ki, Cəmilli başdan ayağa silahlanıbdı. Cəmilliyə girmək olmaz. Siz o keçirdiyiniz? Həmən keçirdiyimlə bala, Allaha and olsun, Allahdan böyüyü yoxdur. Bu silahı necə keçirdiniz, nətər oldu? Bədənimdə keçirdim. Bədənimdə keçirdim. Elimdə geniş qışıdı. Lakaplaş vardı, bədənimdə keçirdim. Sizi kim yoxluyordu ki orada? Ermənilər hep dəqiqada yoxlamırdılar. Onda ucu vertolyotla gedirdi, maşınla gedirdi, tankla gedirdi. Neyse, bir günlə gəldi. Axşam evdə oturmuşuq. Getdim yenə Cəmilliyə, yenə silah apardım. Az-az aparıram, qorxa-qorxa. Qəfildən atışma düşdü. Nə düşdü, ya Rəbbim? Gəldim, qaçdım. Bir avtobus, köhnə yerazlar yoxdur, yaşıl maşınlar, uazlar. Onun içində 21 nəfər adamdı. 5 nəfər elə mənim atam evindən atamdı, nəvələridir. Neysə, qardaş, atama da güllə dəyib, 41-də güllə dəyən adama. Təzənlən qardaşım qızına güllə dəyib, 7 güllə. 7 yaşında balası qucağında ölüb. O biri qardaş, yenə bunun, həmən o 7 yaşında balası qucağında ölən İlmranın qardaşı güllələnib, təvəkkül. Ta nə deyim də, Maya adını körpə uşaq 7 yaşında, yanaqları qıpqırmızı, hələ şəhid idi, yanaqları heç solmadı da. Neyse, gətirdi avtobusu, qoşdular maşına gətirdilər, qanın içindədir bütün. İndi bu yaralıların əlinə qaldıq, yaralıları hamısını apartdım vertolyot düşən yeri. Vertolyot düşən yeri xəbər veriblər, bunlar ölməlidirlər. Kimdir gəlib vertolyotla bunları aparan? Ruslarda bala, üzr istəyirəm məni bağışda, mənim balam. Buradan belə soyunurlar, otururlar tankın üstünə. Arvadlar qışqırışır, bizi lağa qoyurlar, gülürlər. Bizə də olmazın rişxəndini eləyirlər. Hamı şülk tolub, tökülübdü yerə, maşından çıxardı, töymüşü yerə. Belə baxdım ki, qardaşım qızımın. Güllə bax, bu qılçanın burasından bax, bax, belə avtomat doğruyub. Bir də arxadan girib, yoğun bağırsağı paralayıb. Bax, damarlar belə el, qan fıskırır göyə. Nəysə, bunları BTR, BMP-yə yığdım, bunları yola saldım, Ağdamı. Ağdamı yola saldım, yerdə qaldı mənim oğlum, bir o yaralananın yoldaşı, bir də həmən dediyim qardaşım oğlu Vaqif, Əfqanistanda iştirak eləyən. Hə, gəldi, gələndə dedim, biz nə ilə gedik? Qaldıq naçar, nə ilə gedik? Bir də gördüm, bir dənə zat gəldi, vertolyot. Bayindi vertolyot, yaşıllardan. Mən sıçradım, mindim buna. Bunlar razvetkaya gəliblər ki, görüm ölən qalan nə qədər adam ölüb. Mən vertolyot kimin vertolyotuydu? Rusun ermi. Bilirəm, əlacım yoxdur. Məcbur oldum, mindim. Aha. Mindim, bir vaxtı baxdılar ki, vertolyotda mülkü vətəndaş. Allarına nə gəldi, nə gəlmədi bala. Allaha and olsun. Allah Taala çətin dar yerdə adama güc qüvvə verir. Bunlar bu vertolyotun içində bir belə məndən əlləşdirib məni yerə sala bilmədilər. Vertolyot ucu qalxmışdı. Qalxıb göyə. Məni atmaq istəyir vertolyotdan. Vertolyotun bəlkə də görərsiz çöldən belə əl tutan yerləri var, əlcəkləri. Yapışdım bu əlcəklərdən məni vurdular batinka ilə. Bu cüdovluq ağrıyanı olur axı, qılçanın axırı. Cüdovluğumla vurdular, oradan o formu gəldim yerə. Gəldim yerə. Vertolyot çox qalxmışdı. Qalxıb göyə qalxıb. Düşək gedir. Gedir, istiqamətini alıb gedir. Nəysə, mən düşdüm yerə. Ta gör nə vəziyyət oldusa, bir insan üstümə gələ bilmədi. Elə bildilər ki, paramparça oldum, dağıldım. Siz hara çıxdınız? Yürək eləmə, yerə. Torpağı idi, amma şu, yox, şumudu. Şumudu. Şumudu.
Düşdüm ora. Nəsə gəldilər. Oğlum da yanımdadır. Həmən Elmiranın yoldaşı da yanımdadır. Güllələnən qardaşım qızının. Bir də Vaqif də yanımdadır. Bunları belə çəkdim qırağa. Dedim, gördük bir vaz gəldi. Vaz gəldi, vazı çəkdim qırağa. Oğlum, qardaşım oğlu, Uruzcan yaxşı bilirlər. Dedim ki, mən bilmirəm. Biz ermənicə yaxşı bilirdik. Allah onların toxumu kəssin. Hə, dedim ki, onları başa sal ginən, dinə ki, mən onlara pul verim, bizi aparsın adamı. Hə, çıxartdım, bugünkü kimi yadımdadır. 7000 o vaxt, 7000 bunlara pul verdim. Məni, bizi, dördümüzü götürdülər Oğaz'a. Oğazınla pəncərələri yoxdur. Götürdülər, apardılar. Dedim, bunu başa sal ginən ki, harada qabağınıza yoxlama çıxdı, məni aparırsınız. Poverim, postla dəyişdirməyə, əvəz eləməyə. Nəsə getdi, orada yoxlandı burada. Hələ biz təzdən, kəndimizdən tərpənib, Xənəzək kəndinə, erməni kəndidir. Aramız heç 3 kilometrdə çatmamış, dedim ki, oğluma da dedim, qardaşım oğluna da. Dedim, müharibənin qanunları var. Əgər başa düşdülər, müqamət göstərdilər. Məni sizdən almaq istədi, sizi öldürdü, birinci məni başından atırsın, mən sağ ələ keçməyim. Deyəndə oğlum dedi ki, ay mama, bəsdir sən Allah. Dedim, yox, qanun var, o qanunla hərəkət eləməliyik. Nəsə çöndüm qardaşım oğluna, dedim, bu Əfqanistanın azadlı olubdur, həm də yaşda mənim oğlumla böyükdür. Dedim ki, Vaqif, mən sağ deyirəm, məni sağ ələ versən, mən səni həyatın boyu bağışlamaram, başımdan naxada atarsan. Bu tapançanı zaraj telədi, bir siqaret yanladı, qoydu ağzına, Xənəzək kəndini keçdi. Keçdi əskərini, qabağımızı kəsdilər, bunlar danışmır. Hə, dedi ki, qısaparıram posta, poverdi dəyişdirməyə, cismini dəyişdirməyə. Keçdi, getdi. Getdi adama çatdıq, ta nə, bütün Ağdam cəmaatı uşaqdan böyüyüb xəstəxananın qabağındadır. Millətdən keçməyə yer yoxdur. Nə barıda, nə hasarda, nə binanın arxasında. Yol yoxdur da insan, bax, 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 belədir, bax, belə. Nəsə gəldim, qapıya yaxınlaşdım, polislər qabağımı kəsdi. Məni keçirdilər içəri, nəsə içəri keçdim, keçdim, gördüm nə yaralılar, qanı neydi eləsi də. Atamın da həmi başından dəyibdi belə. Həmi qolundan buradan girib, burada dayanıbdı güllər. Ta qardaşım qızı da ölümcüldü, elə mən içəri girəndə dedi ki, mama, Maya öldü, dedim, yox. Bir də baxdım ki, bunun peyni dağılıbdır, bunu uzandırıblar yerə, yaman günlədir. Dedim ki, Allah verdi Bağırov, Allah verdi Bağırova dedim ki, təcili vertolyot gətirdi ilə, burada ağır xəstələr var, bunlar Bakıya getməlidir, bu, buranın xəstəsi deyil. Nəsə bunlar vertolyot gətirdilər, düşdü balinsənin həyətinə. Pul dördünü mindirdik vertolyota, gəldik Bakıya. Bakıya gəldi, nəsə bunlar əməliyyat elədilər filan beş məkən. Bunlar sağaldılar, sınıq-sınır əyri bitməkdən ötürdü. Onsuz da bunlar yarımcan oldular. Amma bunlar mənim qardaşım qızına baxmış, sağaldılar. Amma Əyyubun bir qolun, bir qılçın kəsdilər, amputasiya elədilər. Əclaflar sizə nə zülümlər? Hər şey, hər şey bala. Misal üçün, yadınızda qalan bir... Onun 8 ayında mən bir maşına yığıldım, az markalı maşına. İki balam, Abdullayevə Maya, Abdullayevə Aytəkin, mən, babam, qardaşım bir maşına gedirdik Cəmili kəndinə. Vəhşi ermənilər qabağımızı kəsdi maşının, bizi gülləyə tutdular, bizi güllələdilər. 3 nəfər şəhid oldu orada. Biri də az yaşlı mənim qızım, Abdullayevə Maya Sərhad qızı, 6 yaşında. İlk Qarabağın şəhidi olubdu mənim balam. Gözümün qabağına, ananın gözünün qabağına bala necə vəhşicəsini öldürürlər. Onun o balaca sinəsində yer yox idi güllədə. Deşik-deşikdi. Özümə də 7 güllədə idi. Bir balam yaralandı, 2 yaşı vardı. O balam hələ də əziyyət çəkir. Necə oldu ki, güllə dəyli sağ qaldı siz?
Mənim Allah möcüzəsi də. Neçə güllə dəydi? 7 dənə güllə dəydi mən. Məndən keçən qızıma dəydi, 2 yaşına qıza. Mən gördüm güllə yağış kimi yağır. Mən qızımı aldım qucağıma, yıxıldım üstünə ki, ölməsin. 2 yaşında olan qızım Aytəkin. Mən bütün, elə bil ki, sağ yerim yoxdur mənim. Qızım dedi ki, mama, paltarın yanır. Yəni, mən qızımı qucaqladım, amma heç ölənə yaxın gedə bilmədim. O da qardaşım qucağında keçindi. Körpəydi. Heç nə mən onun yasında oldum, nə məzarın gördüm, heç nəyin görmədim. Mənim vardı 25 yaşım. 25 yaşında şəhid anası deyənə, o tərəf, bu tərəfə baxırdım, görüm kimi deyirlər. Qardaşım da elə vəhşəsini öldürdülər. Qardaşıma qurban verdim, balama. Narazı deyiləm. Onların qisasını da alınır ama. Allah ordumuza deyməzsə. Rəhmətə gedən şəhidlərimizin hamısının qisası bu anlarda, bu saniyələrdə. Onlar təsəlli taparıq. Mənə bəzən sual verirlər. Birinci kimin qəbrin üstə gedəsən? Balanın qəbrini görməmsən. Deyirəm, yox, birinci qardaşımın qəbrin üstə gedəcəm. Deyirəm, ruhun şad olsun. Şəhid olun qızdır bu. Odur. Balamdan çox məni qardaşım yandırır. Qardaşımın yarasını heç sağaldı bilmirəm. Birdən belə otururdum, könlümə ki, düşü yuxuma girənlə. Deyirdim, mən aşıq qurub qaldı, qar getdi, qurub qaldı. Özümüz qaçdıq, qutardıq, qəbirlərimiz, vətənimiz qurub qaldı. Həmişə deyirdim, ağlayırdım. Biz o qədər o işkəncənin, o xocalı faciəsini yaşamışıq ki. Mənim atam yatırdı, birdən yuxudan görürdüm, pis durdu. Belə, bekat, deyirdim, ata, nə olub? Deyirdim, müharibədəydim. Görün, neçə illər keç, atam 73 yaşının öldü. Bu qaşqınlıqda rəhmətə getdi. Neçə illər keçmişdi, o kişinin yadından o müharibə getmirdi. Bəs gör, o xocalı hadisəsini görmək. O bizim yaddaşımızdan silinə bilər. Onu biz bağışlaya bilərik. Xocalı xatın kəndi oldu. İlham Əliyev, Allah onu peşman eləməsin. Yeri göyü yaradan Allah onu ömrünün axırına qədər 100 illər ömür versin, onu məğlub eləməsin. O təzdən o Xocalını, həmən şəhid Xocalını, həmən əsir Xocalını, xatın kəndinə oxşar Xocalını bizə qaytardı. Allah Taala onun balalarına, özünə, dünya durduqca ömür versin, şeytanın mərdimazarının yolunu bağlasın. Onsuz da ona Allahın bu qədər bəndələrin duası var onun üstünə, ona heç nə olmaz. Ata müharibədə ölər, oğul müharibədə ölər, amma qadınla sənin nə işin var idi, niyə elə eləyirdin? O ki, sərbəst otudum, heç nə olmur, amma o ki, o həyatı yaşayıram, təzdən görürüm, ya yuxu görürəm. Hə, başlayıram əsməyə, başım əsir, elə bədənin bir tərəfi əsir. Çünki həmən dəqiqə, balalarım gördülər ki, mən dəli olmuşam. Deməli, bunları yuxuya verirdim, məscidlə bizim aramız xeyli ağdır. Bunları yuxuya verirdim, heç özüm də bilmirdim, ha, ayıldım, hara getdim. Bir vaxtı belə başımı qaldırdım ki, məscidin həyəti nə? O müsibətlər, bastırılıblar, götürülür, o müsibətlər təzdənə gəlirdi, bax, otururdum. Pləkənlə otururdum, təzdən yaşayırdım. O həyəti görürdüm, yaşayırdım. O udarlar, o gözümlə gördüklərim məni bu vəziyyətə saldı. Biraz Sveyla sakitləşək, görürsək, həyəcanlandırız. Su hardadır, sizə su verin. Dekratdadır. Sağ ol qadan alın, sucan ömrüm olsun. Özünüzə gəlin. Thank you.
Biz onları heç cür bağışlaya bilmərik. Heç cür. Öz ana, ata yurdunuza qayıdanda necə qayıtmaq istəyirsiniz? İlk gedəndə nə edəcəksiniz orada? Birinci ora ayaq yalın gedəcəm. Daşlı, kəsəhli, tikanlı olsa da ayaq yalın gedəcəm. İkincisi, mən ora gedəndə mənim sevincimin həddi, hüdudu yoxdur. Onu dillə demək mümkün deyil. Bizim elə çaylarımız var ki, belə dayanırdın, əlin atırdın, balığı belə götürürdün. Mən o çayları ziyarət eləyəcəm, ayaq yalın. Lap ayağım belə yaralansa da, tikan bassa da mən o ayaq yalın gəzəcəm. Mən orada gedəcəm, əlimi göyə tutub, gecə, günüz, vaxt, bevaxt, Allaha yalvaracağım ki, ya Rəsulallah, şükür. Şükür bizim bu arzularımızı reallaşdırdın. Bunu bizə qismət elədin. Sənin böyüklüyünə min şükür. Bax, belə gecə gündüz yatmayacağım. Xoşbaxt, firavan, Ali Baş Komandanın, bir də ordumuzun hesabına. Xoşbaxtlığından orada yaşayacaq. Bildir ki, nişilk eləyəcək də. Bu 30 ildə çəkdiyimiz əziyyəti, əzabı çıxardacaq canımızdan. İnşallah, inşallah o gün olsun. O gün olsun. Şükür bu günümüzə. İnşallah, inşallah. Xalan səni çağıracaq çay qoşana. O çayları görəsən, o buz bulaqları görəsən, o meşələri, o mənzərələri görəsən. Qozu, fındığı, zoğalı, dünya alması, armudu. Dünyada biz heç nəyə pul verməzik, hamısı meşədəyik. Bakıda qaydanda maşının dalını doldurub yola salasan. O gün olsun, Allah o günü eyləsin. İnşallah o günü yaşayarıq, görərik, camaatda, sizlər də görərsiniz. İnşallah o günü, o günü. Gəl, o günü, o günü.